Tikanlı yazılar yazdığım yeter. Kağız da qələm də dincəlsin biraz. Nə qızıl üzəngi, nə gümüş yəhər, yol hamar olmasa könül oxşamaz. Bəs kimdən töhvədir yolumda bu tir? Yolum, yol kəsəni kövrək görmədim. Çiçək talasında qanqal da bitir, heç bundan darılan çiçək görmədim. Tikansız yazılar kökü dərində, sözə arxa ceylər söz bildiyini. Tikanlı yazılar çax-çax yerində, zaman üyüdəcək öz bildiyini. Taleyim, taleyin hükmünü çağır. Ömrümə qış verdi, qarı yarımçıq. Könlümə üst tutdum yır yığış çağı, baharı yarımçıq.